Yaxın zamanlarda böyük yaşlı əhalinin qızılca xəstəliyinə qarşı peyvəndinə start veriləcək. Bu fikri Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktorunun müavini Afaq Əliyeva deyib. O bildirib ki, tezliklə böyüklərin immunlaşdırılması üçün Azərbaycana peyvənd materiallarının gətirilməsi nəzərdə tutulub. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazovun sözlərinə görə qızılcaya yoluxan xəstələrin 95%-i peyvənd olunmayan uşaqlar və məktəblilərdir. COVID-19 dönəmində peyvəndə qarşı negativ münasibət bugün qızılcaya qarşı peyvənddən yayılmanın başlıca səbəbidir. Bir çox uşaq isə valideyn səhlənkarlığının qurbanı olur. Qeyd edək ki, Azərbaycanda qrip əleyhinə vaksinasiya dövlət xəstəxanalarında pulsuz həyata keçiriləcək. Məlumata görə, ölkəyə gətirilən qrip əleyhinə peyvəndin istehsalçısı Niderlandda. Peyvəndlər yalnız dövlət tibb müəssisələrində tətbiq edilir və ödənişsizdir. Eyni zamanda Azərbaycanda böyük yaşlı əhalinin peyvənd olunması üçün qızılca məxmərəyinə qarşı pulsuz aparılacaq. Bildirilib ki, peyvəndlənmə dövlət tibb müəssisələrində həyata keçiriləcək. Şahnur Qasımova, SV Xəbər.